Rayonun şəhər 5 saylı tam orta məktəbində reallaşan tədbirdə Mərkəzi Aran Regional Təhsil İdarəsinin və idarənin əhatə etdiyi 7 rayonun, o cümlədən Mingəçevir, Ağdaş, Zərdab, Göyçay, Ucar, Kürdəmir və Yevlax təhsil sektorlarının nümayəndələri iştirak ediblər. Tədbirdə əvvəlcə dövlət himni səsləndi və torpaqlarımızın bütövlüyü uğrunda canını fəda edən vətən oğullarımızın xatirəsi bir dəqiqəlik sükutla yad edildi. Tədbirdə Kürdəmir rayon təhsil sektorunun müdiri Rəfail Məmmədov və Mərkəzi Aran təhsil sektorunun nümayəndəsi şagirdləri salamlayaraq onlara keçirilən bilik yarışmasında uğurlar arzuladılar. Yarışın keçirilməsində əsas məqsəd məktəblilər arasında milli mənəvi dəyərlərin təbliği, şagirdlərin Məhəmməd Füzuli yaradıcılığına olan meyl və marağının artırılması, şagirdlər arasında digər yazıcı, şair və mütəfəkkirlərin aylıqlarının keçirilməsi üçün stimul yaratmaq, yerli sektorlar arasında sağlam rəqabət mühitinin formalaşması və bu sahədə istedadlı şagirdlərin aşkara çıxarmaqdan ibarətdir. Yarış 3 hissədən ibarət olmaqla 30 sualdan ibarət olub. Suallar əsasən görkəmli Azərbaycan şairi Məhəmməd Füzulinin həyat və yaradıcılığından ibarət olub. Gərgin mübarizə şəraitində keçirilən yarışda qaliblər müəyyənləşib. Belə ki, yarışda birinci yeri Mingəçevir komandası, ikinci yeri Ucar komandası, üçüncü yeri isə Ağdaş komandası layiq görülüb. Qaliblər Mərkəzi Aran Regional Təhsil İdarəsinin fəxri fərmanı, diplomları və kubokları ilə təltif olundular.